Qoşa müəllim, Qida Təhlükəsizliyi Agentliyi belə bir anlayış daxil olub bizim həyatımıza. Bir müddət yox idi bu agentlik. Yəni, heç vaxt olmuyub. Ola bilər ki, hansısa funksiyalar, hansısa qurumlar həyata keçirilib, amma töv bir qurum olaraq olmuyub. Və indi var. İndi bundan sonra bizim həyatımızda nəyi dəyişəcək bu? Ümumiyyətlə, nə deməkdir bu anlayışı izah edən zəhmət olmasa? Çox sağ olun, Mirşah müəllim. Birinci mən onu qeyd eləmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyinin yaradılması qida təhlükəsizliyi sahəsində məsələlərin təkmilləşdirilməsi ilə əlaqədar ortalığa çıxan bir məsələdir. Bu, islahat xarakterli bir məsələdir. Qida Təhlükəsizliyi Agentliyinin yaradılması o anlama gəlmir ki, agentlik yaranana qədər Azərbaycanda qida təhlükəsizliyi məsələsinə rəayət olunmurdu. Bu, belə deyildi. Dünyada qida təhlükəsizliyinə nəzarət olunması 3 formada, 3 tipdə həyata keçirilir. Bu, multitipli qida təhlükəsizliyi sistemidir. Hansı ki, qida təhlükəsizliyi agentliyi yaradılana qədər bizim ölkədə həmin tip qida təhlükəsizliyi sistemi öz əksini tapmışdı. Bir neçə Mərkəzi İcra Hakimiyyəti orqanının, bir neçə nazirliyin müxtəlif qida təhlükəsizliyi sahəsində olan funksiyaları yerinə yetirməklə həmin ümumi qida təhlükəsizliyi işin həyata keçirilməsidir. İkinci tip qida təhlükəsizliyi sistemləri bir agentlikdə formalaşan qida təhlükəsizliyi sistemidir, hansı ki, hal-hazırda Azərbaycanda həmin qida təhlükəsizliyi agentliyi yaradıldı və bu dəqiqə həmin səlahiyyətlərin bilavasitə həmin agentliyə ötürülməsi prosesi həyata keçirilir. Üçüncü isə inteqrasiya olunmuş bir qida təhlükəsizliyinə nəzarət sistemidir. Bu hansı anlama gəlir? Bu anlama gəlir ki, qida təhlükəsizliyi funksiyasını həyata keçirən bir qurum olur. O qurum hər hansı bir nazirliyin nəzdində inteqrasiya olunmuş formada öz əksini tapmış olur. Məsələn, deyək ki, Qida Təhlükəsizliyi Agentliyi ilə Kənd Təsərrüfat Nazirliyi bir yerdə öz fəaliyyətini göstərir. Buna misal olaraq, məsələn, Türkiyə formatını göstərmək olar. Qida Tarım və Hayvançılıq Bakanlığı adı altında gedir həmin nazirliyin adı. Orada Qida Təhlükəsizliyi ilə Kənd Təsərrüfat Nazirliyi bir yerdə fəaliyyətini göstərir. Dünyada bunun Səhiyyə Nazirliyi ilə bir yerdə fəaliyyət göstərən forması var. Hətta Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə göstərən forması var. Ancaq ən populyar formalarından biri agentliyin tamamilə tək olaraq fəaliyyət göstərməsidir. Hansı ki, Azərbaycanda bu forma seçilir və bundan sonra artıq Azərbaycanda həmin qida təhlükəsizliyi funksiyalarını bilavasitə qida təhlükəsizliyi agentliyi yerinə yetirəcək. Bu qida məhsullarının təhlükəsizliyinə dair sanitariya norma və qaydalarının təsdiqi, eləcə də gigiyena normativlərinin hazırlanması və təsdiqi necə həyata keçiriləcək? Birincisi, qida təhlükəsizliyini mən maksimum sadə dildə anlatmağa çalışacağım ki, bütün vətəndaşlarımız üçün aydın olsun bu məsələ. Qida təhlükəsizliyi anlayışı elə bir anlayışdır ki, qidanın bütün mərhələlərində qidanın ortalığı, istehlakçıya gəlib çıxacağı bütün mərhələlərdə elə fəaliyyət növü həyata keçirilir ki, sonda insanın özünün sağlamlığı və gələcək nəsillərin sağlamlığına hər hansı bir təhlükə yaranmaz. Burada düşüncə ancaq ondan formalaşmamalıdır ki, əgər insan özü hər hansı bir qidanı qəbul edirsə və onda zəhərlənmə əlamətləri ortalığa çıxmırsa, demək qida təhlükəsiz qidadır. Belə bir şey yoxdur. İnsan hər hansı bir qida ilə qidalana bilər və o həmin şəxsin özündə hər hansı bir formada özünü göstərməyə bilər, amma onun gələcək nəsillərinin sağlamlığına təsir göstərə bilər. Hətta belə. Bəli. Bununla əlaqədar da bu kifayət qədər vaxtında atılmış bir addımdır və çox ciddi bir islahatdır. Ölkə başçı tərəfindən həyata keçirilən çox ciddi bir islahatdır. Və hal-hazırda da bizdə həmin müvafiq nazirliklərin vaxtı ilə ayrı-ayrılıqda həyata keçirdikləri funksiyaların bu sahədə Qida Təhlükəsizliyi Agentliyinə ötürülməsi işi və maddi texniki bazanın yaradılması işi həyata keçirilir. Məhsulun sanitar gigiyenik göstəriciləri həmin qida təhlükəsizliyinin ancaq bir hissəsinə əhatə eləyir. Məsələn, deyək ki, həmin məhsulun deyək ki, genetik göstəriciləri onun bir hissəsinə əhatə eləyir. Həmin məhsulun ekspertiza nəticələri başqa bir hissəsini, məhsulun daşınması
o məhsulun təhlükəsizliyinə təsir göstərə bilər. Bizim hal-hazırda bəhs etdiyimiz mövzu, yəni məhsulun sanitariya və gigiyenik göstəriciləri üzrə Cənab Prezidentin fərmanı ilə Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin nəzdində Qida Təhlükəsizliyi İnstitutu da yaradılıb. Hal-hazırda həmin institut formalaşmaq üzrədir. Artıq bu günlərdə Nazirlər Kabineti institutun nizamnaməsini təsdiq edəcək və həmin institutun nəzdində adı gedən bütün norma və qaydalar işlənib hazırlanacaq bütün sahələr üzrə. Qidanın istər ilkin emalı, istər istehsalı, istər onun saxlanması, daşınması, satışı sahələrində bütün sanitar norma və qaydalar işlənib hazırlanacaq və müvafiq qurumlara təqdim olunacaq. Artıq biz mətbuatda sizin bəzi xəbərdarlıqlarınıza rast gəlirik. Təhlükə olduğu halda əhaliyə operativ məlumatın verilməsi, qabaqlayıcı tədbirlər görülməsi, bu iş necə təşkil olunur və ümumiyyətlə müşahidələriniz necədir? Bu xəbərdarlıqların hər hansı bir təsiri varmı? Yəni, hiss edirsinizmi bunu? Mən birinci suala bir sualla cavab vermək istəyirəm sizə. Buyurun. Siz özünüz bir peşəkar jurnalist kimi və bir Azərbaycan vətəndaşı kimi kənardan necə hiss edirsiniz bu xəbərdarlıqları? Özünüz necə hiss edirsiniz? Sözün düzü deyim ki, hələlik effektin çox güclü olduğunu deyə bilmərəm. Görünür, bu həm də onunla bağlıdır ki, əhalimizin kifayət qədər bu sahədə maariflə çatışmazlığı var. Birinci çox vacib məsələ ondan ibarətdir ki, qida təhlükəsizliyinin yaradılması çox qısa müddətli bir iş deyil. Bu, düşünün, təhsillə müqayisə olunacaq bir sahədir. Yəni, biz bu günləri qida təhlükəsizliyinin əsasını başlayırıq qoymağa. Bu iş də başlamalıdır maariflənmə işindən. Maariflənmə işində də biz hesab edirik ki, ən böyük xidməti Azərbaycan xalqı üçün kütlə informasiya vasitələri görməlidir. Mən təəssüflə qeyd eləmək istəyirəm ki, bu sahədə hələ ki, bizim fəaliyyət göstərdiyimiz bu 3 ayın ərzində müşahidə elədiyimiz ondan ibarət olubdur ki, xüsusilə də sosial şəbəkələrdə əhali arasında çox yersiz təşviş yaradan, əhali arasında çox yanlış informasiyaya səbəb olan məlumatlar sərgilənir. Bu da bizim vətəndaşımızın maariflənməyindən daha çox tam əks effekt verir. Ona görə də mən hətta bütün kütlə informasiya vasitələrinə də bu haqda bildirmişəm. Sizə də eyni təklifinə çıxış eləyərək bildirirəm ki, hətta Real TV-nin də bir əməkdaşını biz agentlikdə xüsusi təlimlərə və tədrislərə dəvət etməyə hazırıq. Nə də olmasın. Bəli, bu da nə üçün lazımdır? Çünki bu çox spesifik bir sahədir, çox özünə məxsus bir sahədir və bu sahədə də hətta mütəxəssislərin sayı çox az olduğu halda təbii ki, bu sahəni bilən jurnalistlərin də sayı çox deyil və biz də bu sahədən bizim kütlə informasiya vasitələrinin nümayəndələrini kifayət qədər özlərini maarifləndirməliyik, onları təlimləndirməliyik ki, onlar da bizim əhalimizə daha doğru düzgün məlumatları çatdıra bilsinlər. Boşqar müəllim, Azərbaycana satılan və gətirilən məhsulların dövlət qeydinatına alınması və reyestrinin aparılması da sizin rəhbər edildiyiniz qurumun fəaliyyət istiqamətlərinə aiddir. Bu sayədə hansı hədəfləriniz və planlarınız var? Çox vacib bir sualdır, çünki bu məsələ ilə əlaqədar biz tam gücü ilə artıq fəaliyyətə başladıqdan sonra bizim qida zəncirinin bütün halqalarında iştirak eləyən subyektlərin qida təhlükəsizliyinin qeydiyyatına alınması, istehsal sahələrində isə ixraca gedəcək məhsulların qida təhlükəsizliyi sertifikatının verilməsi prosesi baş verəcək. Bu nə anlama gəlir? Birinci, mən o məsələni qeyd eləmək istəyirəm ki, istehsal müəssisələri, Azərbaycanda qida məhsullarını istehsal eləyən müəssisələr məhsulların çeşidinə görə sertifikat almayacaqlar. Bu nə deməkdir? Müəssisə standartlara əsasən öz fəaliyyətini həyata keçirməlidir. Əgər bir müəssisə beynəlxalq standartlara cavab verərək fəaliyyət göstərirsə, o halda artıq müəssisədə istehsal olunan iki adda məhsul da standartlara cavab vermiş olacaq, 10 adda məhsul da standartlara cavab vermiş olacaq. Məhsulun çeşidinə görə sertifikatlaşma tətbiq oluna bilməz. Məsələn, deyək ki,
mənim hər hansı bir qənnadı məhsul istehsal müəssisəm var. Mən daha sadə izah eləmək istəyirəm ki, bu anlaşılan olsun. Biz bu günlərdə Novruzu yola saldıq. Həmin dövrün ərzində əhali arasında daha populyar olan şirniyyat növləri var. Həmin şirniyyat növlərini çox qısa bir dövrün ərzində, deyək ki, 2 ayın ərzində mən öz qənnadı məhsulları istehsalı müəssisəmdə istehsal eləyirəm. Mən nə üçün həmin məhsula gigiyenik sertifikat almalıyam ki? Və yaxud həmin məhsula nə üçün, deyək ki, qısa bir dövrün ərzində 10-15 günlük və yaxud bir 2 aylıq dövrün ərzində istehsal eləyəcəyim mallara sertifikatlaşmağa cəlb olunmamalıdır. Müəssisənin özü qida təhlükəsizliyinə görə qeydiyyata düşməlidir. Yəni, müəssisədə lazım olan norma və qaydalar tətbiq olunmalıdır. Müəssisədə əgər məhsul standartlara uyğun olaraq istehsal olunursa, artıq o müəssisədən neçə adda məhsulun çıxmağının heç bir əhəmiyyəti yoxdur. Əgər standartlara düzgün əməl olunmursa, bu ondan xəbər verəcək ki, bir adda məhsul da buraxılsa, artıq məhsul standarta uyğun məhsul olmayacaq və yaxud 20 adda məhsul da buraxılırsa eyni qayda ilə. Sadəcə istehsalçı ixrac etdiyi məhsula qida təhlükəsizliyi sertifikatı alacaq. Bu da ixracı həyata keçirmək məqsədi ilədir. Proses asan xidmətin müvafiq şöbələrində həyata keçiriləcək. Sahibkarlarımız bizim orada asan sertifikat pəncərələrimiz olacaq. Sahibkarlar bilavasitə asan xidmətə müraciət eləyəcəklər. Bizim ekspertlər tərəfindən həmin sahibkarın müəssisəsində audit aparıldıqdan və müvafiq nümunələr ekspertizaya cəlb olunduqdan sonra müəssisə qida təhlükəsizliyi qeydiyyatına alınacaq. Həmin sahibkarın ixrac eləyəcəyi məhsula isə qida təhlükəsizliyi sertifikatı veriləcək. Bu, ölkədə istehsal olunacaq və ixrac olunacaq məhsulla əlaqədardır. İdxalla əlaqədar isə eyni proses baş verəcək. Yəni, əgər ithal olunan məhsullar artıq beynəlxalq sertifikatı varsa, burada artıq həmin məhsullar heç bir yenidən sertifikatlaşma prosesinə cəlb olunmayacaq. Bundan ötəri də bizim ekspertlər həmin ithalçı dövlətdən, hansı ölkədən ki, bura qida məhsulu ithal olunacaqdır, həmin müəssisələrdə birgə monitorinqlər həyata keçirəcəklər və müəyyənləşdirəcəklər ki, bu müəssisə beynəlxalq norma və qaydalara uyğun olaraq məhsul istehsal edirlər və bunların da beynəlxalq sertifikatı var. O halda həmin müəssisələr istədiyi qədər ölkəyə keyfiyyətli, sağlam və təhlükəsiz qida ithal edə biləcək. Aha, indi burada bir məsələ çıxır ortalığa, bunu mən soruşmaya bilmirəm. Qida təhlükəsizliyi agentliyi, deməli, eyni zamanda müxtəlif dövlət qurumları ilə ya kontakta işləməlidir, ya da ki, ən azı toquşma bəlkə də sərt ifadədir, maraqlar mübarizəsi yarana bilər. Məsələn, var Kənd Təsərrüfatı Nazirliyi, var Dövlət Gömrük Komitəsi, var standartlaşdırma, meteorologiya və patent üzrə dövlət komitəsi. Səlahiyyət zonası nə qədər konkretdir ki, məsələn, sabahları Qida Təhlükəsizliyi Agentliyini hansısa bu dövlət qurumlarından birinin səlahiyyət zonasına girməkdə günahlandırmasına və yaxud tərsinə siz fəaliyyət göstərdiyiniz anda kimsə çıxır ortalığa ki, yox, sizə qədər mən var idim, bu işlərə mən məşğulam. Yəni, bu məsələləri necə tənzimləyəcəyik? Mən birinci onu xatırlatmaq istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyinə hal-hazırda hansı nazirliklərin vaxtı ilə həyata keçirdiyi funksiyalar devrilir. Çox vacib məsələdir, bəli, onu qeyd edirik. Bu, Kənd Təsərrüfat Nazirliyinin nəzdində fəaliyyət göstərən Dövlət Baytarlıq Nəzarəti Xidmətinin və Dövlət Fitosanitar Nəzarəti Xidmətinin həyata keçirdiyi nəzarət funksiyaları. Xidmət funksiyası Kənd Təsərrüfat Nazirliyinin nəzdində qalmaqda davam edəcək. Və həmin Kənd Təsərrüfat Nazirliyinin nəzdindəki baytarlıq nəzarəti xidməti artıq heyvan sağlamlığı işinə məşğul olacaq. Bu, heyvandarlıq təsərrüfatlarımızda bizim heyvanların müalicəsi və vaksinasiya işinə həyata keçirəcək. Peyvəndləşmə işinə həyata keçirəcək. Eyni məsələndə fitosanitar nəzarəti xidməti
barəsində söyləmək olar. Bu orada da eyni ilə bitki sağlamlığı məsələləri həyata keçiriləcək. O xidmət artıq nəzarət funksiyası Qida Təhlükəsizliyi Agentliyinə devredilir. Xidmətin özü isə bitki sağlamlığı ilə. Bu nədir? Bu bitkiçiliyin müalicəsi və fumigasiya işi ilə. Yəni, Kənd Təsərrüfatı Nazirliyinin nəzdində fəaliyyət göstərən iki qurum, baytarlıq nəzarəti xidməti məşğul olacaq müalicə və vaksinasiya, digər fitosanitar xidməti məşğul olacaq bitki sağlamlığı və fumigasiya işləri ilə məşğul olacaq. Nəzarət funksiyası isə tamamilə keçib Qida Təhlükəsizliyi Agentliyinin nəzdinə və artıq həmin uyğunlaşmalar, qanunda olan dəyişikliklər parlament tərəfindən qəbul olunub və hal-hazırda bu günlərdə möhtərəm prezidentin bu məsələ ilə əlaqədar xüsusi fərmanı öz əksini tapdıqdan sonra artıq funksiyalar tamamilə Qida Təhlükəsizliyi Agentliyinə keçmiş olacaq. Bu, Kənd Təsərrüfat Nazirliyi ilə əlaqədardır və burada qarışıqlıq özündə əks elətdirən heç bir detal qalmayıb. Digər dövlət qurumları ilə də oxşar proseslərdir. Bugünə qədər Azərbaycanda istehsal olunan və Azərbaycana idxal olunan məhsullara Səhiyyə Nazirliyi tərəfindən gigiyenik sertifikatlar verilirdi. Bu gigiyenik sertifikatlar verilirdi Azərbaycandakı istehsal müəssisələrinə, qida istehsalı müəssisələrinə, eyni ilə Azərbaycana idxal olunan qida məhsullarına. Hal-hazırda həmin funksiyanı həyata keçirirdi Səhiyyə Nazirliyinin nəzdində Gigiyena və Epidemiologiya Mərkəzləri, Respublika Gigiyena və Epidemiologiya Mərkəzi, idxal prosesində isə həyata keçirdirdi Səhiyyə Nazirliyinin nəzdində Respublika Karantin Müfəttişliyi. İndi həmin iki dövlət qurumunun da funksiyası verilib, devredilir Qida Təhlükəsizliyi Agentliyinə. Bəli. Və sizin verdiyiniz sənədin də adı olur Qida Təhlükəsizliyi Sertifikatı. Sertifikatı. Nə vaxtdan veriləcək bu və hansı formada? Bu, cənab prezidentin səlahiyyətinə daxil olan məsələdir. Bu günlərdə müvafiq fərman imzalandıqdan sonra artıq parlamentdə 5 qanun, bu sanitar-epidemiologiya salamatlığı haqqında qanun, baytarlıq haqqında qanun, fitosanitar haqqında qanun, standartlaşma haqqında qanun və yeyinti məhsulları haqqında qanunlarda müvafiq dəyişikliklər həyata keçirilib. Həmin qanunlarda olan dəyişikliklər artıq fərman şəklində cənab prezident tərəfindən müvafiq fərman imzalandıqdan sonra fərmanda tarix öz əksini tapacaq ki, Qida Təhlükəsizliyi Agentliyi tam gücü ilə fəaliyyəti hansı tarixdən etibarən başlayır. Artıq həmin tarixdən etibarən də agentlik həm qida zəncirinin bütün mərhələlərində iştirak edən subyektlərin qida təhlükəsizliyi qeydiyyatını eyni zamanda sertifikatlaşma prosesini həyata keçirməyə başlayacaq. Qoşqa müəllim, indi hər şey istehlakçılar üçündür da, onların maraqları üçündür. İstehlakçıların hüquqlarının müdafiəsi haqqında qanunvericiliyin yerinə getirməsinə, riayət olunmasına dövlət nəzarətini necə həyata keçirəcəksiniz? Bu məsələdə ictimai nəzarət olmadan qida təhlükəsizliyi anlayışını və fəlsəfəsini bir ölkədə tamamilə oturtmaq qeyri-mümkündür. Çünki bir agentliyin sadəcə işçilərinin tətbiq eləyəcəyi bir məsələ ilə qida təhlükəsizliyi anlayışını oturtmaq mümkün deyil. Əhali kifayət qədər bu sahədə mariflənməlidir və Qida Təhlükəsizliyi Agentliyinə də bu məsələlər çox ciddi dəstək olacaq. Hər halda bayaqdan bəri danışdıqlarımızın hamısı olduqca ciddi mətləblərdir. Həm qida təhlükəsizliyinə bir kompleksli yanaşmaq baxımından, başqa bir tərəfdən də ümumiyyətlə sərt addımların atılmasının labüd olacağı məntiqi ilə yanaşsaq. Yeniliyin tətbiqi bilirsiniz də həmişə çətindir. Siz təbii ki, nəzərə alırsınız ki, müqavimət də olacaq, bir sıra çətinliklər də olacaq. Siz bütün bunlara hazırsınız? Biz birinci agentlik olaraq qida zəncirinin bütün mərhələlərində iştirak edən sahibkarlar üçün xüsusi yardım və dəstək xarakterli bültenlər və yardım xarakterli monitorinqlər həyata keçirəcəyik. Bu nə deməkdir? Bizim hal-hazırda agentliyin nəzdində fəaliyyət göstərəcək təftiş və dövlət nəzarəti şöbəsinin funksiyasını
bəzi mətbu orqanlar agentlik işə başlayan kimi dərhal yoxlamalar tətbiq olunacaq bəli, və, bəli, bəli, və kütləvi surətdə həmin subyektlərə qarşı tədbirlər həyata keçiriləcək. Ümumiyyətlə, dünyada bu sahədə fəaliyyət göstərən subyektlər üç qismə bölünür. Bunun biri ölkənin iqtisadiyyatında çox ciddi rol oynayan, ixraca çox ciddi dəstək verən, ölkənin iqtisadiyyatının qurulmağında özünə məxsus samballı yer tutan bir sahibkarlıq subyektləridir. Təbii ki, agentlik yarandığı gündən etibarən elan eləyib, biz o sahibkarın hər zaman yanında olacağıq, onlara lazım olan bütün yardım və dəstəkləri bizdən alacaqlar. İkinci qrup sahibkarlıq subyektləri, bunlar belə deyək də, bir qədər tənbəl subyektlərdir. Onlar kimlərdir? Onlar əslində qarşılarında qidanın təhlükəli olmasını qəsd qoyan subyektlər deyil. Onlar sadəcə olaraq lazım olan öz istehsal sahələrinə, öz müəssisələrinə, öz bizneslərinə lazımı qədər vəsait yatırmaq istəmirlər. Lazımı norma və qaydaları ora tətbiq eləmək istəmirlər. Lazımı şəkildə mariflənmə işində iştirak etmək istəmirlər. Biz bu sahibkarlıq subyektlərində kifayət qədər agentliyin maddi texniki bazası formalaşır ki, biz həmin sahibkarlıq subyektlərinə də istədikləri dəstəyi verəcəyik və onlara təşviq edəcəyik ki, öz sahələrini daha da təkmilləşdirsinlər. Çünki onların iştirak elədiyi bir sahənin təkmilləşməsi həm özləri, həm də ölkənin iqtisadiyyatı üçün bilavasitə əvəzsiz rol oynar. Üçüncü qruplar isə, ümumiyyətlə, bunların sahibkarlığa aidiyyatı yoxdur. Möhtəkirlik və dələduzluq eləyən bir qrupdur. Bu adamlar nəyin bahasına olursa olsun pul qazanmaq və nəyin bahasına olursa olsun müxtəlif sahələrdə təhlükəli qidanın əhaliyə çatdırılması ilə məşğul olan bir qurumlardır. Bu qurumlara qarşı Qida Təhlükəsizliyi Agentliyi bir dövlət orqanı olaraq kifayət qədər sərt bir mövqe tutacaq, bir mənalı. Bu, ölkəyə ithal olunan məhsullarda öz əksini daha ciddi formada tapacaq, çünki ölkəyə ithal olunan qida məhsullarında mənşəyə məlum olmayan məhsullar öz yerini çox tutur. Müxtəlif ölkələrdən ithal olunan məhsullar haqqında bunu demək mümkündür. Və biz təbii ki, bununla əlaqədar artıq Azərbaycanda ixracı həyata keçirən sahibkarlıq subyektləri ilə görüşümüzü keçirmişik. İthal prosesində iştirak edən sahibkarlıq subyektləri ilə də planlayırıq bu yaxınlarda görüşümüzü keçirəcəyik və həmin sahibkarlıq subyektlərinə də bildirəcəyik ki, Qida Təhlükəsizliyi Agentliyi bir dövlət orqanı olaraq sizin yanınızdadır və sizə istənilən dəstəyi verməyə hazırdır. O halda ki, ölkəyə siz yüksək riskə qrupuna daxil olan məhsulları gətirdiyiniz halda riskin qiymətləndirilməsi həyata keçirilməlidir. Çünki biz bir dövlət orqanı olaraq əhalimizin risk altında olan insanların sağlamlığına və gələcək nəsillərin sağlamlığına ziyan törədə biləcək məhsulların ölkəyə ithal olunmasına imkan verə bilmərik və verməyəcəyik. Birdən gətirdilər, sizin cəza mexanizminiz nədən ibarətdir? Necə cəzalandıracaqsınız? Administrativ rıçaqlar var? Hansı səlahiyyətlər var? Bəli, kifayət qədər böyük administrativ vasitələrimiz var, metodlarımız var. Ümumiyyətlə, artıq Qida Təhlükəsizliyi Agentliyinin səlahiyyətinə daxildir ki, Dövlət Gömrük Komitəsi ilə bir yerdə ölkəyə ithal olunan bütün məhsulların qida məhsullarının nəzarətini bilavasitə dövlət orqanı kimi Qida Təhlükəsizliyi Agentliyi yerinə yetirəcək. Biz artıq məhsul gömrüksüzləşmədən öncə biz həmin məhsulların nəzarətini həyata keçirəcəyik. Əgər qida məhsulunun tərkibində insan sağlamlığı üçün mənfi təsir eləyə biləcək hər hansı bir faktor aşkar olunarsa, artıq ölkəyə ithalı qadağan olunacaq həmin məhsulların. Qida təhlükəsizliyi sayəsində həmişə diqqət mərkəzində olan mövzulardan biri də
geni modifikasiya olunmuş məhsullarla bağlıdır. Hı. Amma mənə elə gəlir ki, bu sayədə ciddi anlaşılmazlıqlar var və bu da daha çox məlumatsızlıqla bağlıdır. Ola bilməz axı, bütün geni modifikasiya olunmuş məhsullar zərərlidir və yaxud bu liniyada aparılan bütün işlər yalnız və yalnız zərərə xidmət edir. Məsələn, mən indi oradan-buradan eşitdiyimə görə, əldə elədiyim məlumatlara görə, bəzi heyvan yemləri var ki, onların tutaq ki, geninə hər hansı bir şəkildə müdaxilə olunduğu halda bu işin faydasına gətirib çıxarır. Bəli. İndi siz necə müəyyənləşdirəcəksiniz ki, tutaq ki, pis geni modifikasiya olunmuş məhsuldur bu, yaxşı geni modifikasiya olunmuş məhsuldur bu, onları bir-birinə necə ayıracaqsınız və pislərin ölkə ərazisində buraxılmasının qabağını necə alacaqsınız? Geni dəyişdirilmiş məhsul nə deməkdir? Bu, maksimum çalışacağım ki, bunu daha sadə dillə deyim. Bu biotexnologiyaların, hər hansı bir biotexnologiyaların tətbiqi ilə, tətbiqi vasitəsilə bir mikroorqanizmin, bu bakteriya da ola bilər və yaxud onun geninin başqa bir orqanizmin geninə köçürülməsi demək. Özəlliklə bu məsələ istifadə olunur bitkiçilik sahəsində. Nə üçün bitkiçilik sahəsində istifadə olunur? Mən qida məhsulları ilə əlaqədar deyirəm sadəcə. Nə üçün bitkiçilikdə istifadə olunur? Bu, təbiətin şıltaqlıqlarına və ziyan vericilərə qarşı bitkinin dözümlüyünün artırılması üçün tətbiq olunan bir metoddur. Bu işə tamamilə, belə deyək də, kökündən bunun kəsilməsi mümkün deyil və nəinki mümkün deyil, heç lazım da deyil. Çünki bu çox progresiv, çox bəşər üçün lazım olan molekulyar genetika elminin bir hissəsidir. Bu hansı anlama gəlir? Məsələn, dünyada istehsal olunan dərman preparatlarının böyük əksəriyyəti molekulyar genetikaya əsasında ortalığa gəlir. Məsələ nədir? Məsələ ziyanlı bir genin hər hansı bir qida məhsulunun geninə yer edilməsindən söhbət gedir. Əgər hər hansı bir ziyanlı gen məhsulu təhlükəli məhsula çevirirsə, təbii ki, bu artıq insanın sağlamlığını təhlükə altına atır və belə məhsulların istifadəsi, satışı, dövriyyəsi, istehsalı və s. qadağan. Hal-hazır ki, vəziyyətdə biz ən əsas onun üzərində işləməliyik ki, Azərbaycanda genetik modifikasiyanın tətbiq metodları dəyişdirilməlidir. Bu nə anlayışa gəlir? Azərbaycanda hal-hazırda geni dəyişdirilmiş məhsullara sadəcə keyfiyyət ekspertizası həyata keçirilir. Yəni, müəyyənləşdirilir ki, məhsulun tərkibində geni dəyişdirilmiş bir komponent varmı, yoxdurmu? Kəmiyyət göstəriciləri Azərbaycanda hal-hazırda ekspertiza olunmur. Və həmin ekspertizaya cəlb olunacaq genetik modifikasiya həmin o genin insan orqanizminə nə qədər mənfi təsir eləyib eləməyəcəyi də bizim institut tərəfimizdən lazımı tədqiqat işləri aparılıb müəyyənləşdirildikdən sonra biz artıq konkret olaraq təkliflərlə hökumətin qarşısında çıxış eləyib bildirəcəyik ki, bu sahədə genetik modifikasiyayla əlaqədar bizim dövlətin mövqeyi hansı formada olmalıdır. Hal-hazırda Azərbaycanda genetik modifikasiya olunmuş məhsullarla əlaqədar heç bir təhlükə yoxdur və sosial şəbəkələrdə göstərilən həmin məhsulların genetik modifikasiya olunmuş məhsula heç bir aidiyyatı da yoxdur. Ona görə də mən əhalinin yersiz təşvişə düşməməyinə çağırıram ki, bilsinlər ki, bu məsələ onlara çatdırılan formada təhlükəli məsələ deyil. Bu, dünyada tətbiq olunan, xüsusilə də molekulyar genetika elminin inkişafı ilə tətbiq olunan, zərərvericilərə qarşı istifadə olunan bir metoddur. Məsələn, kütləvi informasiya vasitələrinin bəzilərində bildirilir ki, siçanın geni pomidora yer edilibdir və o da hal-hazırda burada satılmaqdadır. Mən rəsmi bəyan edirəm və bildirirəm ki, dünyada siçan geni modifikasiya olunmuş heç bir pomidor məhsulu yoxdur. Yəni, bunların hamısı sadəcə avantura xarakteri daşıyan
bəyanatlardan başqa belə bir şey deyil və bu da əhalimizdə yersiz narahatçılığa və təşvişə səbəb olur. Qoşqar müəllim, sonuncu sual vermək istəyirəm. Qida Təhlükəsizliyi Agentliyinin əsasnaməsində qida zəncirinin bütün mərhələlərini izləmək və onlara nəzarət etmək bir növ tövsiyə edilir, bəli, tapşırılır. Bu nəzarət necə həyata keçiriləcək? Zəncirin birinci halqası bizim torpağımızdır və bizim heyvandarlıq və bitkiçilik təsərrüfatlarımızdır. Biz əgər zəncirimizin birinci halqasında məhsulumuzu təhlükəsiz hala gətirəcək hər hansı bir məsələyə yol vermiş olsaq, məsələn, deyək ki, pestisitlərin tətbiqini düzgün həyata keçirməsək, artıq sonrakı etaplarda, deyək ki, məhsulun istehsalında, onun qablaşdırılmasında, onun daşınmasında, saxlanmasında, satışında, bütün beynəlxalq normalara əməl etsək belə, artıq məhsulumuz təhlükəli məhsul olacaq. Çünki pestisidin tətbiqində artıq yol verilən norma və qaydalara, standartlara əməl olunmadığı üçün son məhsulda mütləq pestisidin qalıq miqdarı normadan artıq olacaqdır ki, bu da insan səhhəti üçün, sağlamlığı üçün təhlükəlidir. Bunun ikinci etapı istehsal prosesidir. Biz bunun haqqında sizinlə bundan öncə danışdıq. Növbəti etapı bu məhsulun saxlanmasıdır. Deyək ki, məhsul birinci etapda, təsərrüfatda bütün qüvvədə olan norma və qaydalara əməl olunmaqla baxıldı. Tətbiqi də o cür oldu. İstər heyvandarlıq, quşçuluq komplekslərində yem-yem əlavələrdə düzgün verildi. Təsərrüfatlarda vaksinasiya işi də həyata keçirildi. Zoonoz infeksiyalara qarşı da mübarizə düzgün həyata keçirildi. Eyni şeydə, deyək ki, bitkiçilik təsərrüfatlarında həyata keçirildi. Gəldi, istehsal prosesi də qaydasında oldu. Bunun, deyək ki, qablaşdırılmağı düzgün həyata keçirilmədi. Və yaxud bunun saxlanmağı düzgün həyata keçirilmədi. Daşınmağı, satışı prosesində hər hansı bir zəncirdə norma və qaydalar pozularsa, artıq məhsul təhlükəli məhsula çevrilmiş olur. Mən söhbətimizin gedişində belə başa düşdüm ki, bu qurumdan istehsalçıdan artıq istehsalçı, istehlakçıdan artıq istehlakçı, iş adamdan artıq iş adamı olmaq tələb olunur. Və ümid eləmək istəyirəm ki, siz bu nöqtəsindən gələcəksiniz. Sizə də dərin minnətdarlığımı bildirirəm ki, çox peşəkar suallar qoydunuz. Mən planlaşdırdığım informasiyanı vətəndaşlarımız üçün çatdıra bildim. Çox sağ olun. Təşəkkürəm Qoşqar müəllim. Tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, Qoşqar müəllimin dediklərindən sonra məndə artıq tam belə bir təsəvvür də formalaşdı ki, qida təhlükəsizliyi Azərbaycanda həm də informasiya təhlükəsizliyinin tərkibisidir.